Bu kontekstdə Prezident İlham Əliyev Şuşada çox vacib fikirlərlə çıxış etdi. Qeyd etdi ki, biz indiyə qədər mübarizə addımlar atmışıq, təkliflərimizi etmişik, amma bundan sonra artıq təklif olmayacaq. Onlar öz istəklərini, öz yollarını seçmiş oldular, yəni belə başa düşə bilərik. Bundan sonra təklif olmayacaqsa, bəs bu istiqamətdə görülə biləcək tədbirlər nələr ola bilər bəs bundan sonra? Dövlət başçısı bir çıxış yolu da dedi orada, dedi ki, biz tək əlimizi uzatdıq bir neçə dəfə, onlar qəbul etmədilər, daha əlimizi uzatmayacaq. Amma reinteqrasiya prosesinin başlaması və sürətlənməsi üçün bir dənə şərti dedi orada, çox önəmli faktordur. Dedi ki, yerli erməni əhali, Azərbaycan vətəndaşları olan yerli erməni əhali, oradakı terrorçu rejimin və xuntanın özləri, bəli, aradan qalxmasına demək, şərait yaratmalıdır, zəmin yaratmalıdırlar və birbaşa, mənim düşüncəmə görə, elə bu da ona gətirib çıxardacaq. Xankəndində artıq aksiyalar başlamalıdır, hansı ki Azərbaycanı ora, Azərbaycan dövlətini ora dəvət edəcək insanların, erməni vətəndaşların aksiyası olmalıdır. Çünki biz mediada çıxan xəbərlərdən də görürük ki, separatçı rejimin nümayəndələri Qarabağda yaşayan erməni sakinlərinin etiraz səslərini basdırmaq üçün təhdiddən də istifadə edirlər, təzyiqdən də istifadə edirlər, güclə tətbiq edirlər, bəli, güclə tətbiq edirlər. Sizcə bu proses yaxın perspektivdə bizi hara aparacaq? Mən düşünürəm, bizim xüsus xidmət orqanları olsun, kəşfiyyat orqanları olsun, zaten son 3 ildə yetəri qədər orada iş görülüb, bu mənim şəxsi qənaətimdir. Və təbii ki, insaitlər də var. Oradakı mülkə əhalinin, demək ki, təmaslarda olan bizim vətəndaşlarımız var, hüquq müdafiəçilər var. Onlar da deyirlər ki, artıq oradakı etirazlar institusionallaşır, yəni bir sistemli hal almağa başlayır. Və mən düşünürəm ki, əgər orada ən azı bir 1000 nəfərə yaxın erməni vətəndaş Xankəndinin mərkəzinə çıxsa, artıq bu mif dağılar. Yəni, Arutunyan mifi və Arutunyanın bandası, terrorçu quldurbaşı bandasının hər şeyi nəzarət edirik, biz erməni xalqının iradəsini ifadə edirik, mifi də dağılmış olar. Beləliklə, əgər o insanlar Xankəndi mərkəzinə çıxsa, elə onlara da müraciət edirəm. Çıxın, öz azad istəklərinizi bildirin, öz dövlətinizə, yəni rəsmi Bakı mərkəzi olan Azərbaycan dövlətini oraya çağırın, çünki sizin başqa yolunuz yoxdur. Sizin köməyiniz Azərbaycan dövlətidir. Azərbaycan dövlətinin nümayəndəsi deputat cənab Ramil Məmmədov da görüşlərdə, təmaslarda qeyd edirdi ki, biz bir an öncə orada infrastruktur layihələrini həyata keçirmək istəyirik, sosial proqramlar həyata keçirmək istəyirik ki, bizim əhalinin durumu orada vəziyyəti çox acınacaqlıdır.